Salam, mən bugün Mehdi doktorun yanına yoxlanış seansına gəlmişdim. Mən akne vulgaris dəri xəstəliyindən əziyyət çəkirdim. Bunun üçün başlamışdım seanslara. Bu seanslar boyunca mən həqiqətən dəyişikliyi çox böyük gördüm. Həqiqətən ətrafımdakı insanlar da bu dəyişiklikləri hiss edirlər və bu məni həqiqətən çox xoşbəxt hiss elətdirir. Bunun üçün Mehdi doktora və onun köməkçilərinə borcluyam bunun hamısını.